Herkese salam, xoş gördük. Biz artıq otelimizə yerləşmişik. Mənim otaq yoldaşım Əminə xanımdır, Fabirlikin qurucu rəhbərlərindən və Əminə xanım artıq Fabirlikin yaşı qədər bu şirkətdə əməkdaşlıq eləyir. Otaq yoldaşınızdan razısınız? 100%, 100%. Mən də çox razıyam. Və Əminə xanım, sizə bir dənə sualım var. Artıq bu şirkətdə demək olar ki, şirkətin yaşı qədər sizin stajınız var. Şirkət qurulan günündən siz bu şirkətdəsiz. Bircə dəfə olub ki, demisiniz, kaş ki Fabirlikdə olmazdım. Yəni bu sözü demisiniz heç? Yox, deməmişəm. Çünki heç demərəm də axı. Niyə? Biznesdir. Mən oturmuşam, bu yaşda mən stimulda yaşamaq üçün özüm gedirəm, gəzirəm, gəzintiyə gedirəm, bütün dünyanı gəzmişəm. Mən niyə burada verdiyi pulları mən heç yerdən almayacaqdım. Baxın, mən pensiya alıram 100.000 manatdan. Ancaq o 2 günlük çatır. Sonra uca olmur o pensiya. Ona görə deyirəm, mən həyatımı dəyişmişəm. Və belə biznes heç yerdə olmaz tapmaq Azərbaycanda. Kim sizə belə pullar verəcək? 5.000, 10.000, 15.000 heç kim verməyəcək. Sadəcə siz özünüz istəməlisiniz. Məqsəd qoymalısınız. Şuurunuzu dəyişməlisiniz. Dünən yoxdur. Sabah da bilinmir nə olacaq. Bir gün ən yaxşı gündür. Qərar tutun. Özünüzə inanın. Məqsəd yönümlü gedin. Və